Əziz izləyicilərim, mən sizə söz verdiyim kimi inandığım seyyidlərdən olan Seyyid Fuara ağanın oğlu Seyyid İsa ağa haqqında yazdığım qəzəldən sonra Bərdəmizin tanınmış seyyidi olan Qarabağ seyyidlərindən olan Seyyid Yusif ağa haqqında qəzəlimi sizlərə təqdim edirəm. Bərdənin seyyidi var, Seyyid Yusif dedilər. Bərdənin seyyidi var, Seyyid Yusif dedilər. Ol nuri ishar olar, Seyyid Yusif dedilər. Hər kim ki düçar olar, qüssə-i qəm dəryasına. Hər kim ki düçar olar, qüssə-i qəm dəryasına, dərdlərə dərman qılar, Seyyid Yusif dedilər. Seyyid Hüseyn oğlu, aman güman yerimizdir. O bizlərə yadigar, Seyyid Yusuf dedilər. Şəfalı əllərini sığal çəkə əndamına, şəfalı əllərini sığal çəkə əndamına, xəstələr şəfa tapar, Seyyid Yusuf dedilər. Ziyaəddin Səfəvi ərz eylədi mələkuta, məqam-ı ərşə qalxar, Seyyid Yusuf dedilər. Ziyaəddin Səfəvi ərz eylədi mələkuta, məqam-ı ərşə qalxar, Seyyid Yusuf dedilər. Allah Seyyid Yusuf ağaya rəhmət eləsin, bütün əhl-i beyt sevərləri, bütün seyyidlərə, övliyalara, Allah dostuna inananları öz zamanında saxlasın, günahlarından keçsin, hamımızı onlara bağışlasın inşallah.